Ağdərənin altı kəndindən ermənilər çıxarılır. Bu haqda rayonun qondarma rəhbəri Ayb Baxşıyan bildirib. Söhbət ermənilərin Avtaşin, Karmiravan, Nor Maragan, Nor Aygestan, Nor Seysulan və Nor Askcur adlandırılan kəndlərindən gedir. Azərbaycan ordusu irəliyəcək, həmçinin orada sülh məramlılar yerləşdiriləcək. İndi bir şey deyə bilərəm, təxliyə ilə bağlı qərar var, deyə Baxşıyan deyib. Ağdərə ərazisinin qondarma administrasiya rəhbəri Sasun Harutyunyan bildirib ki, rayonun 6 kəndi Azərbaycana veriləcək. Kənd sakinlərinə ərazini boşaltmaq əmri verilib. Onlar 19 noyabr 23.00-a kimi kəndləri boşaltmalıdırlar. Qeyd olunur ki, bu yaşayış məntəqələri münaqişə öncəsi inzibati bölgəyə görə Ağdam rayonuna məxsus olub.